Lerik rayonunun Veri və Lənkəran rayonunun Mollakənd yaşayış məntəqələrinə ilk dəfə təbii qaz verilib. Bu münasibətlə hər iki yaşayış məntəqəsində ictimaiyyət nümayəndələrinin iştirakı ilə tədbir keçirilib. Ölkə başçısının tapşırığına uyğun olaraq uzqar kəndlərin qazlaşdırılması məqsədi ilə hazırlanmış proqram əsasən rayonun Veri kəndinə ilk dəfə təbii qaz verilib. Rayon İcra Hakimiyyətinin və Azərqaz İstehsalat Birliyinin təmsilçilərinin, ictimaiyyət nümayəndələrinin iştirak etdiyi açılış mərasimində bildirildi ki, Veri kimi uzqardağ kəndinə təbii qazın verilməsi ölkəmizin iqtisadi yüksəlişinin bariz nümunəsidir. Kəndin qazlaşdırılması üçün bir pilləli sistem əsasında ümumi uzunluğu 13261 metr, müxtəlif diametrli polietilen və polad borularla daşıyıcı və eləcə də paylayıcı qaz xətləri çəkilmiş, 80 fərdi evə sayğac və fərdi tənzimləyici quraşdırılıb. Daha sonra kəndə verilən təbii qazın açılışını bildirən rəmzi məşəl alovlandırıldı, qurbanlar kəsildi. Ardınca evlərə verilən qazın təzyiqi yoxlanılıb. İlk dəfədir kəndimizə qaz verilir. Əvvəllər bizdə belə şərait yox idi. Çox sevinir kənd adamlarının, hamı cəmaata. Sevincimizin həddi-hüdudu yoxdur. Biz buna sevinirik. Təkcə mən yox, bütün kənd əhalisi sevinir. Ana bacılarımız sevinir, çünki onların biraz ağır əməyi bir ki, yüngülləşdi. Əvvəla bu odun sobalarından istifadə olunurdu. İndi qaz, mavi qaz yanacaq. Qazın olmaması, meşələrin bizlərdən uzaq olması, meşələrin qırılması və çit əzinliklə, kömürlə, odunla işlədirdi. Təbii qaz indi bu dəqiqə bizdə yandırdılar və çox sevindi. Lənkəran rayonunun Mollakənd kəndinə də ilk dəfə təbii qazın verilməsi kənd sakinlərinin böyük sevincinə səbəb olub. Rayon İcra Hakimiyyətinin və Azərqaz İstehsalat Birliyinin təmsilçilərinin ictimaiyyət nümayəndələrinin iştirak etdiyi açılış mərasimində bildirildi ki, 250 abonenti olan kəndin qazlaşdırılması üçün bir pilləli sistem əsasında ümumi uzunluğu 15238 metr müxtəlif diametrli polietilen və polad borularla daşıyıcı, həmçinin paylayıcı qaz xətləri çəkilmiş, mənzillərə sayğac və fərdi tənzimləyici quraşdırılıb. Çıxışlardan sonra kəndə təbii qazın verilməsini bildirən rəmzi məşəl alovlandırıldı. Çoxdan gözlədiyimiz qaz artıq gəlib bizə çatdı. Bu günə qədər biz odunla, daha doğrusu çör-çöplə, çox böyük bir əziyyətlə, amma bu gün yəqin ki, mavi qaz gəldi. Qadınlar bütün bu əziyyətlərdən qurtuldu. Sovetlər dövründə bizim kəndlərimiz dağatay zonada yerləşdiyi üçün heç vaxt mavi qaz olmamışdır. Biz buna sevinirik. Hazırda Lənkəranın Şovi kəndinin də qazlaşdırılması istiqamətində işlər yekunlaşdırılıb və istismara qəbul mərhələsindədir. Eyyub Məmmədov, Vüsal Yaqubov, Lerik, Lənkəran.